de delisi ha? Ana onun derdinden deli ya. Ha, onun de derdinden. Teatr və kino tariximizə düşən mühüm şəxsiyyətlərdən biri də Hacı Baba Bağırovdur. O, xüsusilə musiqili teatr sahəsində əvəz olunmaz xidmətləri ilə xatirimizdədir. 1932-ci ildə Bakıda anadan olan sənətkarın ana tərəfi bəy nəsliymiş. Anası Sona xanım Cəbrayılın, eləcə də Qarabağın sayılıb seçilən bəylərindən olan Cəlal bəyin qızı idi. Cəlal bəy Polşada olarkən evlənmiş, daha sonra vətənə geri dönmüşdü. Beləliklə də aktyorun ana nənəsi Polyak əsillidir. Atası Ağarıza Bağırovsa, o vaxtki Passaj Bazarının direktoru idi. O həm də uzun müddət muskomediyada inzibatçı olaraq çalışıb. Deməli, aktyor bu sahəni təsadüfən seçməyib. So I'm telling something, this could be love, because I've had the time of my life, yeah! Of everything it happens to, yes, I've heard it's true, and that all we don't care you. Geri toparlanın. Kardeş. Sinem, alın, alın. Buyur, sen tezde parmağlarım manikür edirdin, kesti. Oğlunuz batından gitti hekime. Bir daha parmağa göre hekim. Hayır. Hayat onlar canıma. Ama bu evde pambuk yoktu, yod yoktu. Ay başladım sen. Telese telese gelirsen ki. Önce bir parça çöreği yesen, o da böyle. Orta məktəb bitirdikdən sonra aktyor studiyasına yazılır. Burada topladığı nəzəri və praktiki biliklər ona çox kömək olur. Bir müddət sonra Lənkəran Dövlət Dram Teatrında müstəqil fəaliyyətə başlayır. Lakin aktyor təkcə incəsənətlə məşğul olmur. Onu dəmir yol sahəsi də cəlb eləmişdi. 1953-cü ildə dəmir yol məktəbini bitirib Biləcəri deposunda maşinist köməkçisi işləyib. Gənc olduğu zaman bir neçə il məhkum həyatı da yaşayıb. Hərbi xidmətdən qaçan Hacı Baba Bağırov Ferrari kimi həbs edilmişdi. 1959-1960-cı illərdə isə Daxili İşlər Nazirliyin klubuna rəhbərlik eləmişdi. İncəsənətə olan sevgisi qalib gəlir, o yenidən səhniyə dönür. Bu dəfə Gəncə Dövlət Dram Teatrında fəaliyyətə başlayır. Burada o, Fuad, Cavanşir, Rəşid kimi obrazları canlandırır. Onun bu teatrda tərs münasib olduğu açıq-aşkar idi. 1962-ci ildə Musiqili Komediya Teatrında çalışmağa başlayır. İkinci Dünya Müharibəsi ərəfəsində yaranan Muskomediya ikinci dərəcəli teatr hesab olunurdu. Dəfələrlə bağlanma təhlükəsi yaşayan teatrda gənc aktyorların təşkil elədiyi Pleyada onun simasını tamamilə dəyişdi. Həmin aktyorlardan biri də Hacı Baba Bağırov idi. Arşın Malalanda Soltan Bəy, Olmasın Bu Olsun da Məşədi İbad, 50 yaşında Cavanda Orduxan, Haralardasan Ay Subaylıqda Novruz Əli, Hicranda Mitoş və s. obrazları yaratmışdı. Mən həmişə teatra üstünlük vermişəm. Kinodan fərqli olaraq, teatr tamaşaçı ilə canlı üzviyyətdir. Mən də hər dəfə eyni rolda səhnəyə çıxmaqla onu daha da təkmilləşdirirəm. Belə söylürdü Hacı Baba Bağırov. Əziz dostlar, kanalımıza abunə olub, zıngırov düyməsini basmağı unutmayın. Diqqətiniz üçün təşəkkür. Buna baxmayaraq, o kinoda uğurlu rollara imza atmışdı. Ulduz filmində Nazikin Alim Ərə rast gəlməsinə səbəb olmuşdu. Alma Almaya bənzərdə isə Ayşə Məlməyə görə az qala bazarı bağlatırdı. Ən maraqlı obrazlarından biri də Şirbaladır. Sonuncu Məhəbbət və Şirbalanın Məhəbbəti adı altında iki dəfə lentə alınan ekran işində çoxuşaqlı ata obrazını məharətlə canlandırmışdı. Hey, Reto! Reto, papa nedir? Papa nedir? Papa! Aha, bunlar beni kimi derse karışık sağlamlar. Şirbala, hoş geldin mi sen teze mevkilimize? Ünvanı kimden aldın? Yoksa... Bulvar! Merhaba. Batmış, uşaqların atasıdır, ha! Bacı, sen mənə böytən atma gidən, nə uşaq, nə zat? Mən sənin ərin nöş oluram. Mən bax, bu xanımın əriyəm.
Heç benim uşağım zadım yoktu. Necə? Sen benim erim değilsin. Yok. O 5 tane uşaq, senin değil. Ne uşağım benim, hiç yerli dibli uşağım olmuyor. Seni kimi kişini? Yaradıcılığı kimi həyatı da məcaralarla dolu idi. Gözəl geyimi və qadınlarla münasibəti çox sevib. 5 dəfə rəsmi nikah bağlamış və onların üçündən övlad payı qazanmışdı. İlk nikahı hərbi xidmətdə olarkən baş tutmuşdu. Bu evlilikdən ona çox bənzəyən Aleksandr adlı oğlu dünyaya gəlib. İkinci dəfə Leyla xanımla ailə qurur. Bu dəfə isə Tanrı ona qız övladı bəxş eləyir. Qızını Lalə adlandırırlar. Üçüncü evliliyi qan köçürmə institutunun həkimi Almaz xanımdan olur. Bu nikahı daha uzun çəkmişdi. Onlar 15 il birgə yaşamışdılar. Lakin övladlar olmayıb. Aktor daha sonra çörək zavodunun direktoru olan Tamara adlı xanımla evlənir. Bu xanımın qızlarını özünküləşdirib, onlara öz soyadını vermişdi. Qızlardan ikisi Şirbalanın Məhəbbəti filmində rol almışdılar. Sonuncu evliliyi isə özündən 38 yaş kiçik olan Arzu xanımdan baş tutmuşdu. Bu evlilikdən Şölə adlı qız övladı dünyaya gəlib. Tərəf müqabillərindən biri ilə eşq məcərası yaşadığı deyilsə də, sənət yoldaşları bunu təkzib ediblər. İki dəfə mənzil problemi yaşayıb. İlk dəfə Nəsibə Zeynalovanın xahişi ilə evlə təmin olunur. Lakin, Almaz xanımdan ayrılandan sonra heç bir ev iddiası qaldırılmır. Mənzil problemini Tamara xanımdan ayrıldıqdan sonra da yaşamışdı. Uzun müddət teatrda yaşayan aktyora Heydər Əliyevin göstərişi ilə şəhərin 3 yerindən mənzil təqdim edilir. Həmin mənzillər onun sonuncu ailəsinə məxsusdur. 1974-cü ildə əməkdar artist, 8 il sonra isə xalq artisti adına layiq görülüb. Tənqid təbliğ teatrını yaradaraq onun direktoru və bədii rəhbəri olmuşdur. 1996-cı ildən etibarən musiqili komediya teatrının direktoru, bədii rəhbəri həmçinin aktyor olmuşdur. Vəzifə səbəbi ilə sənət dostu ilə münasibətləri körlənib. Sonuncu tamaşalarından olan Bankir Adaxlı tamaşasına görə Qızıl Dərviş mükafatına layiq görülüb. Ölümünü əvvəlcədən hiss eləyən aktyor 2006-cı ildə xəstəlik səbəbindən vəfat eləyir. Sənətkar bu gündə doğmaları və sənət yoldaşları tərəfindən müsbət insani keyfiyyətləri ilə xatırlanmaqdadır. Yumurta kimi bir kız. Aynında bir Blasya var. Blasya. Blasya. Burada yukarı yok.